Rusiya sühməramları Dağlıq Qarabağda 1941-45-ci il Böyük Vətən müharibəsində qələbəyə həsr olunan təntənəli keçid üçün məşqlərə başlayıb. Bildirilir ki, Xocalı Hava Limanında baş tutan məşqlərə təxminən 400-ə yaxın hərbçi cəlb olunub. Təntənəli keçid məşqlərinə Dağlıq Qarabağda Rusiya sühməramlıların əsas hissəsini təşkil edən 15-ci motatıcı briqadasının şəxsi heyəti cəlb olunub. Erməni mətbuatının məlumatına görə paradda Ermənistan və Dağlıq Qarabağdakı separatçı rejim iştirak edəcək. Ermənilər mayın 9-da bayram saydıqları 3 hadisəni, Şuşanın işğalı günü, Qarabağ erməni ordusunun yaranmasının 20 illiyini və faşizm üzərində qələbə gününü birlikdə qeyd etməyə hazırlaşırlar. Bununla əlaqədar Xankəndindəki dirçəliş meydanında abadlıq işlərinə başlanıb.